Tərtər hadisələri səngimək bilmir. Tərtər hadisələrində şiddətli işgəncə yaşadıldığını deyən Bərdə rayon sakini Məmmədov Ruslan bildirir ki, tərtər hadisələrini çəkib işıqlandıran şəxsləri yüksək çinli məmurlar həbs etdirir, hədə qorxu gəlir. Media TV Ruslan bəyin çıxışını təqdim edir və adı çəkilən şəxsləri dinləməyə hazırdır. Mən Bərdə rayonunun Məmmədov Ruslan, mən ağır işgəncələrdə olanlardan biriyəm. Bütün zülümlər olunub orada bizə. Toka verilmə, dırnaq çəkilmə, suda boğulma, hər iş gəlib başımıza. Olmazın işgəncələrini gətiriblər başımıza. İndi də haqqın yanında olan insanları, haqqı deyən insanları, bu zərər çəkənləri işıqlandıranları, nə bilim, çəkiliş eləyənləri, haqqın yanında olan adamları, İndi də yuxarıdan Xanlar Vəliyev kimləri şərrədi tutdururlar. Niyə? Abid Qafarov neyinifdi? Abid Qafarov şəxsən birinci mənim çəkilişimi Bərdə rayonunda Abid Qafarov gəlib işıqlandırıb. Niyə? Haqqı deyəni, haqqın yanında olanı şərri tutmaq lazımdır. Elə birinci tutulası Xanlar Vəliyevdi, Zakir Həsənovdu, Hikmət Həsənovdu, Teymur Məmmədovdu, qeyri-qeyriləri tutulmalıdır. Niyə bu haqqın yanında olan oğlanları şərri böhtən atıb tutursunuz? Ha? Nədir sizin fikriniz? Bir dənə söz onları xətrinə deyilsə, onda bizi gör, orada bizi nələr təhqir ediblər, bizə nələr deyiblər. Bu təhqir sayılmır. Ha? Biz insan dövrük deməli. Mən yenə də burdan açıq deyirəm, qazı qardaşlarımıza, hamısı o kimlər ki o şikayət edir, onlardan mən sizdən bir zərər çəkən kimi, nətər deyim, ən ağır işgəncə görmüş oğul kimi sizdən xahiş edirəm, gəlin birlikdə olaraq. Gəlin heç nəyə uymayaraq. Valla düz deyirəm, yumruğu bir yerə vuraraq. Mən sizdən çox-çox xahiş edirəm. Mənim bu qədər xahiş edirəm, Yenə də xahiş edirəm, bir yerdə olaqın, yumruğu bir yerə vurağın. Yumruğu bir yerə vursa, bu Azərbaycan ordusunun başına gətirən xainlər də şərdə gedəcək.